Salam, sizden yine Agil Rəhimovdur. Bundan evvelki videoda yüksek sürətli yollarda distansiyanı nə qədər saxlamaq lazım olduğu barədə danışdıq. İndi isə Ziya Bünyadov prospektinin tıxaclı yerindeyik. Maşınlar yavaş gedir, distansiya nə qədər olmalıdır? Ən əsas, əvvəlki maşının bamperinin aşağısını görməlisiniz. Yəni, qarşıdakı avtomobilin bamperinin aşağısını və yaxud da ki, təkərlərin yerə toxunma nöqtəsini görə-görə sürməlisiniz. Bu birinci məsləhətdir. İkincisi də ki, metri ilə götürsək, sürətin artıq 2-də 1-i yox, 3-də 1-i qədər olmalıdır ara məsafəsi. Yəni ki, sürətiniz 6 kilometrdirsə, 2 metr saxlasaz bəsdir. Saatda 3 kilometr gedirsə, 1 metr saxlasaz bəsdir. Amma əsas, bu metrəni ölçmək çətindir. Əsas, qarşıdakı maşının, bu ağ maşının, Nissanın bamperinin aşağısını görsəz və yaxud təkərlərinin yerə toxunma nöqtəsini görsəz, bəs eləyir. Diqqətinizə görə sağ olun.